Ramiz Süleymanov vətən haraya çağıranda gözünü qırpmadan irəli atılan igidlərdən biri döyüşlərdə ayağından yaralanmış Qazim idi. Əslən Tovuz rayonu Qazqılı kəndində olan Ramin döyüşdə ateş dəstək üçün təminatçı və sürücü olaraq xidmət göstərib. Müharibənin ilk və qızğın zamanlarında daha dəqiq Murov dağı istiqamətində gedən döyüşlərdə yaxınlığına düşən mərmi nəticəsində qazilik şərəfinə yüksəlib. Daim irəli getmək istədiyini bildirən igid digər bütün döyüş yoldaşlarının da onun kimi olduğunu qeyd edir. Həmçinin onu da əlavə edir ki, insanın içində vətən sevgisi doldusa, cəsarətin hardan gəldiyi bəlli olmur. Mən Süleymanov Ramin Zahidoğlu, Tovuz rayonu Qazqulu kəndində yaşayıram. Həqiqi hərbi xidmətə başlamışam 2014-cü ildə. Bizim döyüş yolumuzdan danışsaq, həqiqətən uzun danışmaq olar, şərəfli bir yoldur. Nəinki birimizin, hər birimizin bu yolu şərəflə addımladıq, şərəflə irəlilədik və sonunda da zəfərə nail olduq. Həmin vaxtlarda biz Murov dağı ərazisində, Murov ətrafı ərazisində idik. Orada qoşunumuzun öz mövqeyi var idi. Sentyabr ayının 26-sı, 27-sinə keçən gecəsi idi. Ermənilərin aşkar olunduğu ki, bəs ermənilər Azərbaycana qarşı hücum əməliyyatı yerinə getirib. O hücum əməliyyatını dərhal bizim mövqeylərə, bizim düşərgələrə, bizim hərbi birləşmələrə xəbər verildi və biz həmin andan başlayaraq onların döyüşünün, onların bizə qarşı olan təcavüzünün qarşısını almağa başladıq və həmin andan başlayaraq ağır döyüşlər getməyə başladı artilleriya ateşlərindən. Ümumi olaraq bizim orada top, qırat ağır artilleriyasıydı. Mən özüm orada ateş dəstək üçün təminatı yerinə getirirdim. Bizim irəlidə məsəl üçün qıratlar atır. Ona vaxtı-vaxtında dəqiq ərazidən, relifdən asılı olmayaraq vaxtında mərmələri çatdırmaq, o təminatı dəqiq yerinə getirmək bizim boynumuza düşmüşdü. Və elə dilədi Allahın izindən və onun nəticəsində, onun səyində nailiyyətlər əldə olundu. Bizə məlumat gəldi ki, biz görürük onları, bizim qıratlar qabaqda atış aparırlar. Bizə rasionan rabitə ilə bizə məlumat çıxdı ki, bəs mərmilər azalmaq üzrədir. Biz hazır olmalı onların yenidən doldurulması üçün. Və mən də sürücüyəm. O dediyim kimi, bayaq qeyd elədiyim kimi, o gərək bilsiz nətəri, hər bir işin özünün məsuliyyəti var. O məsuliyyəti də insan özündə dərk eləməyi özü də ayrı bir məsuliyyətdir. Və mən orada tərəddüdsüz, kimisə gözləmədən, kimisə məndən irəli getməyini gözləmədən, bir növ yaxşı mənada mən deyərdim ki, bu irəli atılmaq yaxşı mənada xainlik kimi. Yəni, mən öz yoldaşlarımdan heç vaxt nə geridə qala bilməzdim, nə onları kölgədə qoya bilməzdim. İrəli gedərək maşınımı xodladım ki, bəs öz mən həmən vaxtı, həmən maddiyyatı, təminatı onlara çatdırım. Və həmin vaxtlarda minamyot ateşlərindən ermənilər bizə çox minamyot ateşindən ateşlə tutmuşdur, minamyot ateşinə. Bəs orada belə deyim də, o minamyot yağış kimi sanki yağırdı. Biz ona baxmayaraq, nəinki mənim elə orada olan bütün yoldaşlarımda hər kəs öz üstünə düşən vəzifəsini yerinə yetirməyə başladı və mən də öz maşınımın yanına gəldim. Mərmiləri çatdırmaq məqsədindən maşını işə saldım və maşının ətrafında orada belə bir şeylər var ki, onun üstünün belə deyək, maskalanma torları var. Onları biz götürməliydik ki, yəni maşın hərəkət eləsin. Və biz başlayıb, bu fəaliyyətə başlayandan sonra minamyot ermənin atdığı 120 mm minamyot snaryadı düşdü yanıma. Müharibənin ilk başlayan günləri idi, 27 sentyabr.
saat 11 zat bu vaxtlarında səhər-səhər. Artıq onlar səhər saatlarından başlamışdılar. Minamət düşdü mənim yanıma. Mənim yanımda bir yoldaşım da var idi. Onun o məndən biraz aralı idi. Minamət mənim o mənim yoldaşım sağ tərəfimdən gedirdi. Minamət mənim düşdü sol tərəfimə. Bizi minamətin dalğası atdı. Və həmin vaxtı bilirsiniz biraz insan döyüşün səsi var, biraz o şuganiyası var, həyəcanı var. O vaxtlarda mən elə özümdən asılı olmayaraq bölümdəki yoldaşımı soruşdum ki, bəs Eşən idi oğlanın adı, bir döyüş yoldaşımın adı. Soruşdum Eşən, bəs sən salamatsan mı, yaxşısan mı? O mənə cavabında dedi ki, mən yaxşıyam. Onu gördüm ki, o yerdə oturur ki. Bəs məndən soruşdu, sən yaxşısan mı? Baxdım, mən həmin an hiss eləmədim. Sonra özümə baxanda gördüm ki, bəs mən ayağımdan yaralanmışam, qəlbə yara salmışam. Oradan Elşənə mən xəbərdarlıq elədim ki, bəs mən yaralanmışam, o qaçaraq gəldi. Mənim öz şarfımla silah da dacı bizim əlimizdən silahı da valına atmışdı. Öz şərfini çıxartdı, mənim ayağımı sıxdı. Və Elşənə dedim ki, sən aşağıda uşaqlara məlumat ver. Məni təxliyə eləməkləri barədə. Qəlpə böyük olduğundan ayağımdakı sümükləri tamamilə qırmışdı. Ayağım, belə deyək, ətdən sallanıqlı vəziyyətdə qalmışdı. Amma ona baxmayaraq, mən bilirdim ki, orada mənim yoldaşlarım təxliyə üçün gələcək və onların da canını təhlükə qarşısında qoymamaq üçün çalışdım ki, özüm sürünüm o ərazidən, təhlükəli ərazidən çıxım. Çünki hər vaxt ora minamiyyot ateşi yenə düşə bilərdi, minamiyyot sıraniyyatı yenə düşə bilərdi. Onun üçün istəyirdim ki, mənim təxliyəmdə iştirak edən uşaqların heç birinə xərər gəlməsin. Çalışdığım qədər süründüm. Çox sürünə bilmədim, haradasa 35-40 metr. Bu da mənim üçün orada siz, ərazi reliefinə görə bir çətin ərazi idi. Mənim üçün biraz çox oldu. Onlar başladılar, səhər saatlarından başladılar. Arası kəsilmədən bizə artilleriya ateşlərindən ateşə tutmağa, əsas minamiyyot ateşlərindən, top ateşlərindən və arası kəsilmədən davam elədilər. Biz də öz ordumuz, özümüz onlara qarşılıq verdik. Belə döyüş davam elədi. Həmin anlarda da mən döyüş davam edən anda da yaralandım. Mənim oradan təxliyəmi öz yoldaşlarımız, mən xeyli sürünəndən sonra onlar hər hal onlar da mənə tərəf gəlirdilər. Mən də süründüm. Sonra biz qabaqlaşdıq. Onlar məni xərəklə götürdülər. Sonra təcili tibbi yardımla Gəncə hospitalına çatdırdılar. Azərbaycan ordusundan danışmaq, bilirsiniz, nə qədər qürurla danışsaq, nə qədər sevinç hissindən danışsaq, nə qədər belə o uşaqların ordakı, belə deyim, mən heç bir yerdə görmədiyim, elə bir görmədiyim, belə deyək də, bir qürur hissi var idi ki orada, o uşaqlarda. İnanın ki, insan özü-özündən də şübhələnir ki, mən bu qədər Təbii ki, hər birimiz vətənpərvərlik hissi içimizdə var. Amma o şəraitdə, o anda, o vəziyyətdə elə bilin ki, ilahi bizə güc verirdi. Elə bilin ki, həqiqətən can atırdıq ki, inanın, bilirsiniz, insan şəhid olar, qazi olar, amma onu fikirləşmək, mən inanmıram ki, o, yəni, belə ağlımıza gəlmirdi ki, yəni, biz qazi olarıq və yaxud şəhid olarıq və yaxud itkin düşərik, nə bilim, bizim başımıza hansı işlər gələ bilər. Amma bir amalımız, amacımız var idi ki, biz torpaqlarımızın azad olmanı uğrunda əlimizdən gələn eləməliyik. Eləyirdik də, bəlkə də şablon söz kimi çıxar. İnanın ki, mən qıraqdan eşitsəydim, bu döyüşdə iştirak eləməsəydim. Bəlkə də deyərdim ki, hamı o sözləri deyir də, hamının ürəyindən o sözlə keçir. Amma onu yaşamaq, onu görmək, inanın ki, Mən qürur duyuram. Murov Dağ silsiləsində deyərdim ki, düzdür, döyüşün hər bir yeri çətin idi, hər bir anı, hər bir dəqiqəsi çətin idi. Amma
Murov Dağ silsiləsinin özünə məxsus çətin bir yerləri var idi. Özünə məxsus çətin bir görünüşü var idi. Hətta orada iştirak eləməsən də belə, uzaqdan oranın görünüşünə baxsan belə, elə ən naşı adam da deyər ki, burada döyüş aparmaq, burada qalib olmaq, burada zəfər çalmaq həqiqətən də hər ordunun işidir öyle. O Məhəmməd ordusunun işidir ki, o Azərbaycan ordusunun işidir. Və orada belə deyim sizə, orada yüksəkliklər əksəriyyəti ermənidə idi. Yəni post baxımından. Çünki onlar elə bir o vaxtçı əvvəlcədən onlarda mövqeylər bizim mövqeylərə baxanda əlverişli idi. Bizim duruf, onları ateşə tutduğumuz yer, biz onlara cavab verdiyimiz yer onlardan qat-qat çətin vəziyyətdə idi. Buna baxmayaraq, mən sizə bir söz deyim, bəlkə də balaca bir uşaqla böyük bir insanın davası kimi idi. Çünki onlar yuxarıda durmuşdu, onlar üçün hər şey hasandıydı. Nəinki bizim üçün çətin idi, amma çətin olan bizim üçün nə idi? Bir dənə ərazi relyefi idi. Postların və yaxud mövqelərin əlverişsiz çətin olmağı idi. Çətin olan bizim üçün o idi. Əlverişləri yaxşı olduğuna görə onlar hesab edirdilər ki, bizi üstələyəcəklər, bizim içki çox verəcəklər biz tərəfdən. Onların postlarını biz görürdük. Onların postlarını görürdük. Hələ biz nətəri, biz artilleristlər idi biz onların postlarını görürdük. Hələ bizdən qabaqda bizim pexota dəstəyimiz var idi, motosiklet dəstəyimiz var idi. Onlar laf üz idilər, nəfəs-nəfəsə idilər onlarla. Laf yuxarı postlarımızda. Siz orada siz bəyək sual verdiniz ki, onların sirri yerləri, oranın çətin yerləri. O mən sizə deyərdim ki, oğlanı tanıyan, bilən adam elə birbaşa deyər ki, oranın özü elə bir sirdir. Ona görə ki, valla ora texnika irəlləmir. Ora başqa heç bir şey. Ora ancaq canlı qüvvə, canlı qüvvənin də xüsusi qüvvə olduğuna görə, xüsusi təyinatlı olduğuna görə, o yerlərin nətər deyim, göz tərəfindən alındığına görə, xüsusi bacarıq tələb elədiyinə görə ora bizimkilər üçün, bizim ordu üçün, bizim döyüşçülərimiz üçün heç bir çətinlik olmadı. Və orada da erməni xeyli sayda itki verdi. Yüksəkdə olduqları üçün daha əlverişli idi. Erməni ona görə itki verdi ki, bizim artilleriya atışlarımız dəqiq oldu. Onların mövqeyləri dəqiq vuruldu. Sonra bizim ondan sonra xüsusi təyinatlarımız onları xüsusi bacarığından dəf elədilər. Sonra bizim bildiyiniz kimi bayraqdarlarımız onların bilirsiniz nətəri onların mövqeyi çox asan, çox əlverişli olduğuna görə bizim ora havadan dəstəyimiz olmalı idi. Havadan bizimkilərin ora havadan dəstəyi olmalı idi. Erməni postlarında öz mövqeyini tutub öz ateş mövqeyinə bizim mövqeyləri ateşə tutur və həmin anda ora bizim havadan zərbələr indirilir. Məsələn, o birisi ərazilər düzənli ərazilərdir. Erməni bəlkə də oradan fikirləşir ki, bura Azərbaycan ordusu bura üçün hasandı, texnikası irəliləyə bilər. Onlar Murovdağ mövqeyindən başlamışdılar ki, bizə daha çox itki verdilər, bizim üçün çətin olsun. Onları bəlkə də yox, onlar elə fikirləşirdilər. Oranın bilirsiniz, texnika irəlləməyi orada çətin idi, orada ateş aparmaq çətin idi, orada əlbəyaxa döyüş aparmaq çətin idi, orada hər bir şey çətin idi. Ona görə də ermənilər bəlkə də o mövqeyi, o ərazini seçmişdilər. Amma seçməklərinə baxmayaraq, ermənilər məğlubiyyətlə üzləşdilər.